Ümumiyyətlə, Ramazan kəlməsi Ramazan rəmz sözündən götürülüb, mənası günəşin şiddətlə şüa vurmasına deyərlər. Hədislərdə var ki, Ramazan deməyin, bəlkə də mübarək Ramazan ayı deyin. Ramazan ayının bir adı da Şəhrullahdır. Şəhrullah Allahın ayı. Ramazan ayının bir adı Şəhru Rəca, arzu və ümid ayıdır. Bu ay arzu və ümid ayıdır. Bu ayda insan daha çox Allaha dua etməlidir. Daha çox zikirlər etməlidir. Hətta İmam Məhəmməd Baqir əleyhissalam deyir ki, Həzrəti Peyğəmbər əleyhissalam Şaban ayının son cüməsində xütbə oxuyaraq Allaha həmd səna etdikdən sonra buyurdu. Sizin üzərinizə elə bir rəhmət ayı nazil olmuşdur ki, hətta bu ayda 1000 aydan xeyirli bir gecə var. Bu ay Ramazan ayıdır və Allah bu ayın orucunu tutmağı biz insanlara vacib edib və bu ayın ilk gecəsində bir müstəhəb və bir nafilə namaz qılmaq digər ayların 70 gecəsində qılınan namazın savabına bərabər edib. Yəni hər kim bu ayda, yəni Ramazan ayında Allahın vacib etdiyi işlərdən birini yerinə yetirərsə, sanki digər aylarda Allahın vacib etdiyi 70 əmri yerinə yetirmişdir. Bu ay səbr ayıdır. Bu ay ruhun dincəlməsi ayıdır. Həzrəti Peyğəmbər əleyhissalamdan sual etdilər, ey Allahın rəsulu, bəs yaxşı, ruh gözə görünməyən bir varlıqdır, o necə dincəlir? Peyğəmbərimiz buyurdu, insanın ruhu yalnız ibadət etməklə, oruç tutmaqla insanın ruhu dincəlir. İmam Cəfər Sadiq əleyhissalam xüsusi olaraq Ramazan ayı başlayanda Ramazan ayının birinci günündən Ramazan ayının sonuncu gününə qədər ehtiyacı olan insanlara maddi və mənəvi dəstək göstərərdi. Hətta Peyğəmbərimiz buyurur ki, hər kim oruç tutan insana iftar süfrəsi verərsə, sanki onun bütün günahları bağışlanar və bir qulu azad etmək savabını qazanar. Dedilər, ey Allahın rəsulu, bəzi insanların maddi imkanı var, bəzi insanların maddi imkanı yoxdur. Bu imtiyazdan yararlanır. Bəli, oruçdan insana verməyə, bəs biz nə edək? Peyğəmbərimiz buyurdu ki, Allah kərim və səxavətlidir. Ümumiyyətlə, biz bu ayda 4 xüsusiyyətə ehtiyaclıyıq və onlar bizdə olmalıdır. Kim bu ayda öz ehtiyacında olan, yəni bir fəqirin, bir yoxsulun maddi və mənəvi dəstək olarsa, onun tələbatını təmin eləyərsə, Allah da onun işini asan və yüngül edər.